I think what's really significant is that the two countries are talking with each other and reaching practical agreements. Düşünürəm ki, həqiqətən vacib olan odur ki, iki ölkə bir-biri ilə danışsın və əməli razlaşmalar əldə etsin. Onlar keçən həftə əsirlərin mübadiləsini elan edib və bu həftə əsirlər artıq evlərindədir. Onlar hər hansının bir-birlərini bir çox bir səhətdən dəstəklədiklərini, o cümlədən Azərbaycanın artıq qərar verdiyi və hər iki ölkənin bundan faydalanacağına inandığımız iqlim dəyişikliyi üzrə konfransa ev sahibliyi etməyi istəyi və Eləzdə Ermənistanın beynəlxalq istəklərinə dəstək ifadə edən birgə bəyanat yayıb. Və bu kimi dəstək nümayişi normal iki tərəfli münasibətlərin qurulmasının əsas hissəsidir. Ona görə də biz ümid edirik ki, biz tərəflərin çox yaxın zamanda sülh razılığı əldə etdiyini görəcəyik. Onların hərisi bunda maraqlı olduğunu bildirib. Biz Avropa İttifaqı və digər ölkələrdəki tərəfdaşlarımız kimi kömək etməyə hazırıq. Biz bunun tezliklə əldə olunmasını istərdik, çünki sülhün tezliklə nail olunması onlara böyük faydası olacaq. Beləliklə biz hər iki ölkəyə sülh sazişinin əldə edilməsinə kömək etməkdən çox məmnun olduğumuzu bildirmişik. Biz artıq iki xarici işlər naziri arasında sülh danışıqlarının bir neçə raundunu keçirmişik. Vəcə tərəflər bunun onlara uğurlu sülh müqaviləsinin bağlanmasına kömək edəyəcəyinə qərar versə, biz bunu yenidən edəcəyik. Beləliklə, biz kömək etməyə hazırıq. Biz hər iki tərəfi bir-araya gəlməyə təşviq edirik və hələ ki, hər biri bu məqsədə doğru irəliləməyə hazır olduğunu deyib. <laughs>